Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Allah'ın güzel selamı ve rahmeti siz değerli müminlerin ve dünya ehli beyt dostlarının üzerine olsun. İmam Seccad aleyhisselamın doğum gününün yıl dönümün siz aziz bazılarımıza ve kardeşlerimize tebrik arz ederim. Eğer biz Kur'an'da olan vahyani örgütlere baksak, üç ana bölümde bu örgütler sınıflandırılmış ve bize inipti. Bir bölümü mərifət bölümüdür, bir bölümü hukuk bölümüdür ve bir bölümü ahlak bölümüdür. Tam imamların ilmi ve əməli sirələrində və həyat yaşamaqlarında və həyat uslubunda bütün bunların laflarında və söhbətlərində və sözlərində bu üç bölüm də həbsi topaylanıb və toplanıbdır kəlam və söhbətlərində. Amma İmam-ı Səccad əleyhissəlamın yaşamaq sirəsində və ilmi və əməli yaşamağında vurgu iki şeydə görsənir. Bu üç dənə bölümdə iki şeydə görsənir. İki bölümdə demək olar. Biri hüquqidir və biri axlaqı bölümdə çox vurgu olaraq ya aydın olaraq həyat yaşamağında görsənir. Əxlaq bölümündə ya axlaq konusundakı həyat sirəsində İmam Hüseyn əleyhissəlam ki, babası ola alıbdı və hüquqi bölümündə və konusunda Əmir-əl-Muminin Əli əleyhissəlamdan dərs alıb. Hətta bir kitabı var, İmam Səccad əleyhissəlamdan hüquqi, Risale-i Hüquqi İmam Səccad ismində bir kitab vardı ki, bütün İmam Səccad əleyhissəlamın hüquqi şeylərin o kitabda gətiribdi. Ən daha gözəl və gözəl dərsləri ki, biz İmam Səccad əleyhissəlamın hüquqi risaləsindən və bu bozoqvarın və bu imamın həyat yaşamaq tərzindən ala bilirik. Bu, həmən bu kitabdandır ki, hüquqi risaləyi hüquqi İmam Səccad əleyhissəlam buyururlar. Ben Risale-i Hüquqi İmam Səccad əleyhissəlamdan bir haqqı ki, bizə yaşamağımızda dərs ola bilər, birin haqqı və hüquqdan sizə söyləmək istəyirəm və birin də axlaqı konusunda, axlaq konusundakı İmam Səccad əleyhissəlamdan dərs olaraq sizə söyləməliyəm. Hüquqi konusunda İmam-ı Səccad əleyhissəlamdan ki, bizim tam sosial yaşamağımıza lazımdır və hər kəs gərək bunu bilə, eşi ilə iyi dəvrənmaqdır ki, bu hüquq və haqq İmam-ı Səccad əleyhissəlamın bu Risale-i Hüquqisində yazıb. Buyurur, وَأَمَّا حَقُّ رَيَّتِكَ بِمِلْكِ النِّكَهِ فَإِنْ تَعَلَمْ اَنَّ اللّٰهَ جَعَلَهَا سَكَنًا Deyirsən, bilirsən ki, xanımı Allah sənə sakinlik və aramış yaraldıb. وَكَزَالِكَ كُلُّ وَاحِدٍ مِنْكُمَا يَجِبُ اَنْ يَحْمِدَ اللّٰهَ عَلَى صَاحِبِهِ
Və sizin ikiz də lazımdır ki, öylə Allah ki, sizin nikahınızı yapıb və sakınlıq sizin yaşamağınıza qərar verib, hər biriz Allah'a şükür edəsiz. Və budur ki, deyirlər, nikah zamanı ki, xoca bunların duasını oxuyur, qızı ilə oğlana lazımdır ki, iki rikət şükür namazı qılalar. Və bu rivayətləri də gəlibdir. Sirədə də var. Amma o şey ki, bizə dərs olandır bu axlaq və hüquqda, budur ki, və vəcəbə ən yəhsünə sohbətə nimət Allah və yəkrimaha və yərfəqu biha. Sizə deyir, vacibdir ki, hər biriz bir-birinin dilin anlayasız. Yəni, o şey ki, xanıma ağır gəlir, kişisi və eşi gərək ona diqqət edə ki, o lafı kullanmıra və ikram edə və yərfəqu biha. Və bəzi laflar ki, qadın eşinə deyə bilər, eşinin ağırı ola bilər və zor gələ bilər biləsinə ona gərək kullanmaya. Yəni, İmam Səccad əleyhissalam deyir ki, bu qat sənəliq yaşamağı siz önəmli bilin ki, elə bir iş yapmırın ki, hər şir boşanmağa çəkək, küçük bir laf ilə. Bu haqqıdır. Və buyurur, labuddə min qəzaiha və zalikə azim və la quvvəti illa billah. Tövsiyyə ki, İmam Səccad əleyhissalam bu Risale-i Hüquqisindəki gözəl bir kitablardandır. Gözəl bir dərslərdir insanın həyatinə. Burada bizə çox şey öyrədir ki, adam bir insan yaşamaq uslubu ya yaşamaq tərzində bunları kullana çox böyük bir məqamlara sahib olar. Heç bir qavqa da evdə çıxmaz. İkinci bölüm və dərsi ki, İmam Səccad əleyhissalamın axlaqı bölümündə və axlaq konusunda biz ala bilirik. İki lakab və iki özəllik ki, İmam Səccad əleyhissalamda var. Vəl-qazimin əl-qayz vəl-afinə ənin-nas. Birisi vəl-qazimin əl-qayz. Öfkəli zaman və sınırlı zaman həmişə Allahına sığınırdı və La ilahe illallah kəlməsini çox və zikirlərinə izafələdirdi. Hər zaman öfkəli olan zaman kəlmə-i ki buyururdu La ilahe illallah. Hətta Risale-i Hüquqisində var, insan öfkəli zaman yerini və məkanını gərək dəyişə və ya La ilahe illallah zikri çəkə. İkincisi, bəzi insanlar ki, ədəbsizlik yapırdılar, axlaqsızlık yapırdılar, bunları tez bağışlayırdı və affedirdi və o üçün buna vəl-afinə ənin-nas və Quranda gələn kəlmələrdən biridir. Vəl-afinə ənin-nas, cəmaəti bağışlayırlar. Buna bir hikayət sizə söyləməli olam ki, İmam Səccad əleyhissalam əshabı ilə, arkadaşları ilə camidə oturmuşdu. Bir dənə akrabalarından biri varid olur camiyə və İmam Səccad əleyhissalama ədəbsizlik yapır. İmam cavabında heç bir şey demir və sabr edir. Gecə zamanı gəlir, tarik gecə zamanında, qeyanlıqda imam gedir o şəxsin əvinə, qapını döyür, qapını açan zaman imam səlami verir. Deyir, arkadaş, benim qardaşım, əgər bugün dediğin sözlər və laflar doğru olsa, Allah beni bağışlasın. Və əgər yox, yanlış olsa,
Allah səni bağışlasın.